Budur hanımlar. Bugün de böyle bezeyler hazırladım. İnşallah bu videomdan da yararlanırsınız. Siz de hazırlayın. Evde bütün şirniyatlara çok güzel bir yaraşıq verir. Hatta hazırlayıp süfrenize çayla da içe bilirsiniz. Herkese nuş olsun. Keçək hazırlama qaydasını. Salam xanımlar, hər vaxtınız xeyir. Bezi hazırlayırıq. Bezi üçün 100 qram yumurtağı götürmüşəm. 170 qram şəkər tozu. 30 qram şəkər pudrası. Şəkər tozu yumurtağın üzərinə əlavə edirəm. Sonra isə ocağın üzərində əriyənə qədər qarışdırıram. Elə eləməliyik ki, qab suya dəyməsin, məsafə olsun. Tam şəkər tozu ağarmalıdır. Hardasa bir 10 dəqiqə bunun hazırlanmasına vaxt gedir. Quru halda dəkmək olar xanımlar. Az-az şəkər tozun yumurtağını əvvəl biraz çalırsınız. Sonra isə şəkər tozunu az-az qaşıq-qaşıq yumurtağın üzərinə əlavə edirsiniz. Sonra isə üzərinə lap axılda bərkdən bərklikdən sonra üzərinə pudra əlavə edirsiniz. Onda elə hazırlayarkən 100 qram əgər yumurtağı götürmüsünüzsə 100 qram şəkər tozu, 100 qram şəkər pudrası götürmək lazımdır. Həmişə 200 qram şəkər pudrası və yaxud da şəkər tozu, 100 qram yumurtağı. 2 dəfə şəkər yumurtağından çox olmalıdır. 50 qram da götürə bilərsiniz, 60 qram da götürə bilərsiniz. Yəni bu sizin özünüzdən asılıdır. Mən öz ölçümü deyirəm. Bu isə su hamamında hazırlayıram. Bunda biraz bunu hazırlamaq biraz da rahat olur, belə deyim sizə. Çünki tuxovkaya qoyarkən də qaz peçinə və yaxud da sizin peçləriniz hansından da bilmirəm. Çatlama olmur. Hər peçin özünün funksiyası olduğu üçün hər peçə qarşı danışa bilmərəm. Öz peçim üçün bu mənə daha rahatdır. Hər iki üsulu hazırlamışam. Bu daha gözəl olur. İnşallah hazırlayın. Sizlərlə nəticəni böləcəm. Siz də hazırlayarsınız. Öz nəticənizi mənə yazarsınız. Onu da nəzərinizə çatdırım ki, yumurtanı ayırarkən ayrı-ayrı ayırıq. Çünki əgər bir damcı da olsa su və yaxud da yumurta sarısı ağın üzərinə düşərsə bezi alınmayacaq. Hazırladığınız qabda quru təmiz olmalıdır. Mikserdə quru təmiz olmalıdır. Suyum artıq qaynayır. İçərdə yumurta ağı da köpüşkəməyə başlayır. Hazır olmasını bilmək üçün bir bağızı götürürsünüz. Əlizdə şəkər tozu yoxdursa, tam əriyib artıq məndə. Şəkər tozu yoxdursa, deməli bu hazırdır. İndi isə bunu ocaqdan götürürük və miksərə əlavə edirəm. Yumurtanı ağını tökdüm miksərə. Şəkər tozu ilə qarışını. Sonra isə qaşığımı çalıram. Mikseri özüm söndürdüm. Bezeyni rənglənmək üçün bu rənglərdən istifadə edəcəm. Şirniyyat ləvazimatları satılan mağazadan əldə edə bilərsiniz. Rusiya firmasıdır. Bu tam ağarmağa başlayır.
görürsünüz mikserdə necə daha doğrusu biraz da yaxından sizə göstərdim. Daha necə durub bunu taxırıq yerinə. Həmin bu 30 qram şəkər pudrasını tökürük onun içində. Mikseri süpürcəsini taxırıq öz yerinə. Haradasa bir dəqiqədə pudra ilə bir yerdə çalırıq, şəkər pudrası ilə bir yerdə. Hazırda hazırladığımızı 3 ilə bölürəm. Ağ, mavi, bir də sarı olacaq. Çox da tünd rəng istəmirəm. Mavi. Bu da sarı rəngimiz. Bir damcı da vururam, biraz çox açıq oldu. Rəng özünüzdən asılıdır. Qırmızı, yaşıl və yaxud da iki rəngin, üç rəngin qarışığı, göy qurşağı kimi. Bu da sarı rəngimiz. Bu da hamı torbalara doldurdum. Belə çöplərdən istifadə edəcəm. Yenidən əvvəlcə orta hissəsini, sonra isə dairə fırladırıq. Eyni qayda ilə. Çöpləri taxıram. Yenə də eyni ucuqlar. Boş qalan yerlərə xırda-xırda da bezlər işləyin.
Eyni qayda ilə ağı da. Budu hazırladım. İndi isə qoyuruq peçə. 70 dərəcədə, 65-70 dərəcədə hardasa 70-80 dəqiqəyə qədər qapsın, bir balaca açıq qoyuruq. Ondan bişir. Budur xanımda. Mənim peçim adi meyveliçi peçdir. 50 dərəcəyə qoymuşam. Gördüyünüz kimi. Tuz qaynatsın. Baxın bu qayda ilə. Demək olar ki, açıq vəziyyətdə qoyuram. Və haradasa 70 yarım saatdan artıq bişəcək. Əgər yaxşı qopursa formadan, deməli hazırdır. Yəni dediyim kimi pestlər müxtəlif olur. Onun üçün də mən öz peçimə görə 70 dəqiqəyə qədər bişir. Meringaların yavaş yavaş quruyur. Dediyim kimi hər peçin özünün dərəcəsi var. Mən 50 dərəcədə qoydum. Yavaş yavaş özü üçün quruyacaq. Budur. Bezələrimiz hazır. Bugün de sizler için böyle bir meringa hazırladım. Çok asan. Tutlarınızın şirinliklerinin üzerine güzel bəzəklər verir. Yaraşıq verir. Odur. İnşallah siz de hazırlayın. Nəticəsini mənimle de bölüşersiniz. Hələlik. Allah'a emanet olun. Yeni videolarda görüşene kadar.